Yox qardaşım, atmentədə gələ bilmir. Salam xanım, siz də sifariş? Просто məndə bir problem var, maşın xarab olub, getmir. Mənim настроением yoxdur, onları yeyə Bu bilmirəm. necə eləyim bunu? Siz özünüz yeyərsiniz də, xahiş olunur. Özüm necə yerəm? Ödəniş. Gəlin oturun maşında yeyin. Ha, maşında ödənişi necə olacaq? Necə? Ödənişi necə olacaq? Ödəyəcəm, problem yoxdur. Yaxşı, nə yaxşı. Nikaskanı çıxardım. Sizə əziyyət verim, üzləyirəm. Məndə сколько будет за пиццу? Pizza nə qədər manat? 25 manat. Ah. Bunun üstü qalsın. Sizdən bir dənə də xahiş eləyə bilərəmmi? Ha, buyurun. Məndə indi şofer gəlməlidir, çox təcili. Ustaya zəng eləmişəm, gəlib baxacaq maşına. Siz əgər sürücülük vəsiqə var, gəldi. Mən gedirəm də, üzrlü sayın siz alın. Yaxşı. Sağ olun. Ha, bu gün nə günüdür bu? Zəng vurur. Kuryerdir. Kuryer. Demişdi 3 kursun ne oldu? Qardaş, mərci gələ bilməzəm, qəza eləmişəm. Yox qardaşım, gətirəməyəcəm də, sağ ol da, başqa atment elə başqasından sifariş ver. Başa düşürəm. Yox qardaşım, atmentədə gələ bilməyəcəm.